Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vessalamu ala aşrafil enbiya'i vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecmain. Ərəb dilindən silsilə dərslərimiz davam edir. Və bugün biz Mədinə Tədris kursunun 1-ci kitabının 22-ci dərsini keçəcəyik. 22-ci dərs yenə də mövzumuz Əl-Məmnu'u minəs-sarf, yəni tənvin qəbul etməyən isimlər barədə olacaq. Və keçən dərsimizdə, yəni 21-ci dərsdə biz bildik ki, Əl-Məmnu'u sözü ərəb dilində hərfi mənası qadağan olunmuş deməkdir. Əs-sarf dedikdə isə bizdə tənvin nəzərdə tutulur. Deməli, əs-sarf sözü bir çox mənalarda gəlir, lüğəti mənası və burada bizim dərsimizdəki mənası tənvin deməkdir. Və dedik ki, tənvin nədir? Və bildik ki, tənvin isimlərə xas olan bir əlamətdir və isimlərin sonunda tələffüz olunan, lakin yazılmayan, sakin, yəni sukunlu nun hərfidir. Məsələn, kitabun sözünü götürək. Kitabun sözü. Bu sözü biz tələffüz edərkən, oxuyarkən kitabun kimi tələffüz edirik. Və bunun transkripsiyasını yazsaq kitabun və görsək biz bu sözün sonunda biz sakin nun hərfini tələffüz edirik. Və bu nun hərfini tələffüz etməyimizə baxmayaraq burada yazıda biz bu nun hərfini görmürük. Bunun əvəzinə isə biz deməli sözün sonundakı hərəkəni təkrar etməklə həmin nun hərfini və yaxud bu cür yazılır və bəzən bu cürdə yazılır raf halında. Və həmçində cər halında kitabin və nasb halında da kitabən. Yəni bu hərəkəni təkrar etməklə biz artıq bu nun hərfini deməli bildirmiş oluruq. Və həmçinin biz bildik ki, bu tənvin özü isimlərə xas olan bir əlamətdir. İsimlərə xas olan bir əlamətdir və yalnız bəzi hallarda müəyyən qrammatik qaydalara əsas, qrammatik qaydalar səbəbindən bu tənvin düşür. Məsələn, bu qrammatik qaydalardan birincisi, məsələn, biz bilirik ki, əl artiklı əgər ismə daxil olarsa, tənvin düşür. Birinci deməli, əl artiklı ismə daxil olduqda. Məsələn, əl-kitabun, amma əl artiklı daxil olsa, əl-kitabu. Kitabu. Yəni, ümumiyyətlə, tənvin ismi xüsusiyyətidir və əsl budur ki, isimdə tənvin olmalıdır. Bu əsl budur. Və yalnız bayaq qeyd etdiyim kimi, qrammatik qaydalara əsasən və səbəbindən tənvin düşə bilər. Bu qrammatik qaydalardan bizim öyrəndiklərimizdən birincisi əl-artiklı, məsələn, kitabun, əl-kitabu. Daha sonra biz bildik ki, həmçinin tənvin isimdən düşə bilər izafə səbəbindən. Məsələn, kitabun, yenə də yazıram bura, kitabu, Muhammedin, Məhəmmədin kitabı. Gördüyümüz ki, burada izafənin birinci tərəfi olduğuna görə deməli, tənvin düşmüşdür. Həmçinin öyrəndiyimiz qaydalara əsasən, əgər tənvinli ismə xitab olunarsa, yəni yə ədatından sonra tənvin düşür. Məsələn, müdərrisun, yə müdərrisu və yə ədatından sonra əgər tək isim gələrsə, bu isim tənvini düşür. Yəni, bu qaydalarla biz bildik ki, deməli, tənvin bu hallarda isimdən düşür. Və bundan başqa biz keçən dərsimizdə öyrəndik ki, bəzi qrup isimlər var, ərəb dilində mühüm qrup isimlər.
bunlar deməli tənvin qəbul etmirlər. Yəni əzəldən belə deyək, əvvəldən deməli bunlar tənvin qəbul etmir və tənvinsiz işlənirlər. Yəni bizim mövzumuz da məhz həmin qrup isimləri öyrənməkdir. Və bu qrup isimləri biz keçən dərsimizdə saydıq və bu dərsimizdə biz keçən dərsimizdə keçən deməli tənvin qəbul etməyən qruplara əlavə olaraq daha bir qrupu bu dərsimizdə keçəcəyik. Və biz keçən dərsimizdə bildik ki, ərəb dilində birinci qadın adları, yəni qadın adı bildirən xüsusi isimlər tənvin qəbul etmir. Birincisi yazıram qadın adları. Və həmçinin qadın cinsində olan deməli, məsələn, şəhər adları həmçinin tənvin qəbul etmir. Məsələn, qadın adları Zeynəbu, Fatimətu, həmçinin şəhər adlarından Məkkətu və s. Və keçən dərsimizdə bildik ki, qadın adlarından 3 hərfdən ibarət olub, ortası sakin, deməli, sükunlu hərf olan qadın adları həm tənvinli, həm tənvinsiz işlənə bilərlər. Məsələn, Hindun qadın adıdır. Məsələn, Hindun. Bunu həm Hindun, həm də Hindu kimi demək olar. Bu istisnadır. İkinci biz öyrəndik. İkincisi, sonu tə mərbuta ilə bitən kişi adları. Bunlar da həmçinin tənvin qəbul etmir. Məsələn, Həmzətu, Usamətu və s. Üçüncüsü biz öyrəndik ki, sonu ənu ilə bitən, sonu ənu şəkilçisi ilə bitən A bəndi adlar, yəni xüsusi isimlər, məsələn, Osmanu, Osman, Affanu və s. B bəndi isə sifətlər. Məsələn, Kəslənu, tənbəl, Cəv'anu, ac və s. Dördüncüsü, bax bu dördüncü qrup isim bizim üçün, yəni təzədir, yeni mövzudur. Yəni bu qrup isimləri biz əvvəl öyrənməmişdik, indi keçirik və bu da deməli əf'alu babında olan əf'alu modelində, yəni babında olan yenə də A bəndi adlar, yəni xüsusi isimlər. Məsələn, Əhmədu, Əhməd, Əkbəru və s. Həmçinin Ənvaru, Ənvər və s. Yəni Əkbəru modelində olan, əf'alu modelində olan deməli adlar tənvin qəbul etmir və bu adların əf'alu modelində olub olmamasını biz
Nədən biləcəyik? Biləcəyik ki, həmən ad birinci növbədə həmzə ilə başlayır. Ondan sonraki hərf sakindir, sukunludur. Daha sonra fəthə və damma ilə bitən adlardır. Və B bəndi sifətlər və həmçində əf'alu babında olan sifətlər. Və bunu qeyd edim ki, əf'alu modelində, yəni babında olan sifətlər əsasən rəng və həmçində fiziki nöqsan bildirirlər. Yəni, əf'alu babında olan sifətlər rəng və həmçində fiziki nöqsan bildirən sifətlərdir və bu dərsimizdə biz ancaq rəngləri öyrənəcəyik. Və bunlar da hansılardır? Məsələn, əsvadu, əsvadu, qara, əbiyadu, ağ, əzraqu, göy, əzraqu, göy, əhməru, qırmızı, asfəru, sarı və sair rənglər, deməli, əf'alu babında gəlir. Beşinci, həmçinin biz keçən dərslərimizdə öyrəndiyimiz qeyri-ərəb, yəni əcəm adları, əcəmi adları da tənvin qəbul etmir. Əcəmi adları. Məsələn, İbrahimu, İbrahim, İshaqu, İshaq və həmçinin şəhər adlarından, məsələn, Azərbaycan, Azərbaycanu, Pakistanu və sair şəhər adları, yəni ərəb dilində, mənası ərəb dilində olmayan şəhər adları tənvin qəbul etmir. Və nəhayət sonuncu, altıncı, bəzi sınıq cəm modelləri, yəni babları. Yəni, bəzi sınıq cəm babları tənvin qəbul etmir. Və bu bablar 4 bab idi biz öyrəndiyimiz. Birincisi A, əf'ilə-u babıdır. Əf'ilə-u, məsələn, asdiqa-u, həmçinin əğniyə-u, və s. B, fualə-u babıdır. Fualə-u babı, məsələn, fuqara-u, zumələ-u və s. C, üçüncü bab, məfəilu babıdır. Məfəilu babı tənvin qəbul etmir. Bu da hansıdır? Məsələn, məsəcidu, məscidlər, məsəcidu, mədərisu, məktəblər və s. Və dördüncü nəhayət D, dördüncü bab, sınıq cəm modellərin dördüncü babı məfəilu babıdır. Məsələn, məfətihu, açarlar,
Və bu babla bu bab arasında fərq sadəcə ayn hərfindən sonra gələn yə hərfidir. Məfətihu və s. Və bayaq qeyd etdiyim kimi, yəni bu isim qruplardan biz, deməli, bizim üçün yeni olan, yalnız 4-cü qrup olan, yəni əf'alu babında olan adlar və həmçinin də sifətlərdir. Yəni qalan yerdə qalan, deməli, bu 5 qrup ismi biz keçmişdik. Sadəcə 4-cü qrupu, yəni əf'alu babında olan adlar və sifətləri bu dərsimizdə təzə keçirik və bununla da biz tənvin qəbul etməyən, yəni əl-məmnu minəs-sarf isimlərin bütün qruplarını bir yerdə öyrəndik. Və bildik ki, bir daha təkrar edirəm, ərəb dilində mühüm qrup isimlər, ümumiyyətlə tənvin özü ismə xas olan bir xüsusiyyətdir və əsl budur ki, isim tənvinlə işləməlidir. Yalnız müəyyən qaydalar çərçivəsində bayaq öyrəndiyimiz əl artiklı daxil olarsa izafə tərkibində, izafə tərkibinin birinci tərəfi və həmçinin də əgər xitab ədatından sonra gələn tək isim tənvinsiz işlənir və bundan əlavə gördüyümüz bu 6 qrup isim tənvin qəbul etmir. Və bunların da tənvin qəbul etməməsinə səbəb bayaq əvvəlki dərsimizdə qeyd etdiyimiz kimi onların feilə bənzəməsidir. Amma feilə hansı cəhətdən bənzəməsini gələcək dərslərimizdən biləcəyik. Və bu qrup isimlər hansılardır? Bir daha təkrar edirəm. Qadın adları Məkkətu, Zeynəbu, Fatimətu və s. Sonu tə mərbuta ilə bitən kişi adları Həmzətu, Usamətu, Muaviyyətu və s. Sonu ənu ilə bitən A adlar, B sifətlər. Affanu, Osmanu və həmçində Cəvanu, Kəslənu, Atışanu və s. Bu dərsimizdə təzə öyrəndiyimiz əf'alu babında olan adlar, məsələn, Ənvaru, Əhmədu, Əkbəru, B sifətlər, Əzraqu, Əbiyyadu və həmçində Əsfəru, Əhməru və s. rənglər. Və bildik ki, əf'alu babında olan sifətlər rəng və fiziki nöqsan bildirir. 5-incisi əcəmi, yəni qeyri-ərəb adları, məsələn, İshaqu, İbrahimu, Əzərbaycanu, Bəlkistanu və s. Nəhayət 6-cısı bəzi sınıq cəm modelləri, yəni babları. Bunlar da 4 babdır. Birincisi əf'ilə babı, ikincisi fualə, dördüncüsü məfailu, beşincisi isə məfailu babında olan cəmlərdir. Və həmçində bir şey də qeyd edim ki, əvvəlki dərsimizdən bildiyimiz kimi əcəmi adlarından 3 hərfdən ibarət olub, ortası sakin olan əcəm adları tənvin qəbul edir, istisnadır. Məsələn, Nuhun, Lutun, gördüyümüz kimi bunlar tənvin qəbul etmişdir. Çünki niyə görə? 3 hərfdən ibarətdir və ortası sakindir. Və bunlar istisnadır. Həmidun tabibun. Həmid həkimdir. Zəvcətuhu müdərrisətun. Həyat yoldaşı müəllimədir. İsmuhə Əminətu. Onun adı Əminədir. Həmidun ləhu ərbə'atu əbnəin. Həmidin 4 oğlu var. Hum Həmzətu və Uthmanu və Əhmədu və İbrahimu. Onlar Həmzə, Osman, Əhməd və İbrahimdir. Və burada gördüyümüz kimi ilk növbədə Əminətu qadın adı olduğuna görə tənvin qəbul etməmişdir. Və daha sonra Həmzətu adı tə mərbuta ilə bitən kişi adı olduğuna görə tənvin qəbul etməyib. Usmanu ənu ilə bitən, ənu şəkilçisi ilə bitən addır
Bu səbəbdən tənvin qəbul etməyib. Əhmədu əf'alu babında olan addır və İbrahimu qeyri-ərəb, yəni əcəm adıdır. Və bu səbəbdən bu gördüyümüz isimlər tənvin qəbul etməmişlər. Əhmədu və Həmzətu talibəni. Əhməd və Həmzə tələbədirlər. Əhmədu talibun müctəhidun və Həmzətu talibun kəslənu. Əhməd çalışqan tələbədir. Həmzə isə tənbəl tələbədir. Və kəslənu sifəti ənu ilə bitən sifət olduğuna görə tənvin qəbul etməmişdir. Qalə Yusufu. Yusuf dedi. O Yusufu adı qeyri-ərəb əcəm adıdır. Və bu səbəbdən tənvin qəbul etməyib. İndi xamsətu əqləmin. Məndə 5 qələm var. Həzə qələmun əhməru. Bu qırmızı qələmdir. Və əhməru əf'alu babında olan sifətdir və bu səbəbdən tənvin qəbul etməmişdir. Və bildiyimiz kimi əf'alu babında olan sifətlər rəng və fiziki nöqsan bildirirlər. Və əhməru qırmızı deməkdir. Həzə qələmun əhməru. Bu qırmızı qələmdir. Və həzə qələmun əzraqu. Və bu göy qələmdir. Həmçinin əzraqu əf'alu babında olan sifətdir. Və həzə qələmun əxdaru. Bu yaşıl qələmdir. Əxdaru yaşıl deməkdir. Və həzə qələmun əsvədu. Və bu qara qələmdir. Əsvədu həmçinin əf'alu babında olan sifətdir. Və həzə qələmun asfəru. Və bu sarı qələmdir. Həmçinin asfəru deməli sifəti də əf'alu babında olan deməli sifətdir, sarı deməkdir. Qalət Zeynəbu. Zeynəb dedi. Zeynəbu adı qadın cinsində olan xüsusi isimdir. Bu səbəbdən tənvin qəbul etməyib. İndi mənədilu kəsiratun. Məndə çoxlu dəsmallar var. Və mənədilu mindilun. Dəsmalın cəmidir və məfəilu babındadır. Və buna görə də tənvin qəbul etməyib. Bildiyimiz kimi bəzi sınıq cəm modelləri tənvin qəbul etmir. Onlardan da biri məfəilu babıdır. Həzə əbiyadu. Bu ağdır. Və əbiyadu əf'alu babında olan sifətdir. Və həzə asfəru. Bu sarıdır. Və həzə əhməru. Bu qırmızıdır. Və həzə əzraqu. Bu göydür. Qalət ləhə Fatimətu. Fatimə ona dedi. Fatimətu qadın adıdır. Əindəki mindilun əxdaru. Səndə yaşıl dəsmal varmı? Qalət dedi, o dedi. Lə mə indi mindilun əxdaru. Xeyr, məndə yaşıl dəsmal yoxdur. Qalə Talhətu. Talhə dedi. Və Talhə təmərbuta ilə bitən kişi adıdır. İndi məfətihu kəsiratun. Məndə çoxlu açarlar var. O məfətihu məfəilu vəzində olan, babında olan cəmdir. Həzə miftahul ğurfəti. Bu otağın açarıdır. Və həzə miftahul haqibəti. Bu çantanın açarıdır. Və həzə miftahus seyyarati. Bu isə maşının açarıdır. Burada miftah sözlərinin tənvinlərin düşməsinə səbəb izafədir. Qalə Sufyanu. Süfyan dedi. Və Sufyanu ənu ilə bitən addır. Fi bələdinə məsacidu və mədarisu kəsiratun və fənatiqu qalilətun. Bizim ölkəmizdə çoxlu məscidlər və məktəblər var. Və mədarisu və məsacidu sözləri məfəilu vəznində olduğuna görə tənvin qəbul etməmişlər və qeyri-aqil isimlərin cəmi olduğuna görə
Kəsiratun qadın cinsindədir. Və fənadiqu qalilətun və otellər isə azdır. O fənadiqu həmçinin məfailu babında olan cəmdir. Əhəuləi atibbəu, bunlar həkimlərdirmi? Və atibbəu əf'iləu babında olan cəmdir. Sadəcə burada idğam səbəbindən birinci hərf kəsrələşib. Lə hum müdərrisunə və hum uləməu kibarun. Xeyr, onlar müəllimdirlər və onlar böyük alimlərdir. Və uləməu fualəu babında olan cəmdir. Alimlər deməkdir. Növbəti tapşırıqda bizə əl-məmnu'u minəs-sarf, tənvin qəbul etməyən isimlərin bütün qruplarını deməli cəm halda vermişlər. Əl-ənva'ul-ətiyətu minəl-əsmai məmnu'atun minəs-sarfi. Gələn isim qrupları, növləri tənvin qəbul etməyən isimlərdir. Və burada öyrəndiyimiz kimi qadın cinsində olan xüsusi isimlər, adlar və həmçində şəhər adları. Zeynəbu, Zeynəb, Məryəmu, Məryəm, Fatimətu, Fatimə, Aişətu, Ayşə, Məkkətu, Məkkə, Cüddətu, Ciddə. İkincisi, sonu tə mərbuta ilə bitən kişi adları. Məsələn, Həmzətu, Həmzə, Usamətu, Usamə, Muaviyyətu, Muaviyyə, Talhətu, Talhə. Üçüncüsü, sonu ənu ilə bitən A bəndi, adlar, B bəndi isə sifətlər. Məsələn, Uthmanu adlara, misal, Osman, Affanu, Affan, Sufyanu, Sufyan, Mərvanu, Mərvan, Nu'manu, Nu'man. İndi isə sifətlərə keçək. Kəslənu, tənbəl, Cəv'anu, ac, Atşənu, susuz, Şəb'anu, tox, Məl'anu, dolu. Dördüncü qrup isim əf'alu babında olan adlar və sifətlərdir. Birinci adlara misal, əf'alu babında olan adlara misal, Əhmədu, Ənvaru, Ənvər, Əhməd, Əkbəru, Əkbər, Əs'adu, Əs'əd. Sifətlərə misal və biz bildiyimiz kimi əf'alu babında olan sifətlər rəng və fiziki nöqsan bildirir. Fiziki nöqsan bildirən sifətləri gələcək dərslərimizdə öyrənəcəyik. Bu dərsimizdə biz ancaq rəngləri öyrənəcəyik. Əbiyadu, ağ, asvadu, qara, əhməru, qırmızı, asfəru, sarı, axdaru, yaşıl, azraqu, göy. Növbəti qrup, 5-ci qrup, qeyri-ərəb, əcəm adları. Williamu, William, Eduardu, Eduard, Londonu, London, Bərisu, Paris, Bəkistanu, Pakistan, Bəğdədu, Bağdad. Həmçinin İbrahimu, İbrahim, İsmailu, İsmail, İshaqu, İshaq, Yaqubu, Yaqub, Yunusu, Yunis, Yusufu, Yusif. Daha sonra 6-cı qrup, sonuncu qrup, bəzi sınıq cəm modelləri. Və bu sınıq cəm modelləri 4 modeldir. Birincisi, əğniyəu, yəni əf'iləu babında olan cəmlər. Məsələn, əğniyəu, asdiqau, əqviyəu, atibbəu.
İkincisi, fualəu babında olan cəmlər. Məsələn, fuqarau, uzərau, suməlau, uləməu. Üçüncüsü, məfailu babında olan cəmlər. Məsələn, məsacidu, mədarisu, fənadiqu və məkatibu. Beşincisi isə və dəqaiqu, bu da həmçinin məfailu babındadır. Dördüncüsü isə, dördüncü bab, məfailu babında olan cəmlər. Məsələn, mənadilu, məfatihu, fənəcinu, fincanlar və kərasiyu, stullar, oturacaqlar. Növbəli tapşırıqda bizə sözlər verib, isimlər verib və bu isimlərdən biz tənvin qəbul edən isimləri tənvin qəbul etməyən isimlərdən ayırmalıyıq. Muhammedun tənvin qəbul edən isimdir. Xalidun, Xalid. Məryəmu tənvin qəbul etmir. Çünki qadın adıdır, qadın cinsində olan addır. Fatimətu tənvin qəbul etmir, çünki qadın cinsində olan addır. Abbasun, Abbas tənvin qəbul edir. Həmzətu tənvin qəbul etmir, çünki tə mərbuta ilə bitən kişi adıdır. Məsacidu, məscidlər, məfailu babında olan cəmdir, tənvin qəbul etmir. Kutubun tənvin qəbul edəndir. Əqlamun, qələmlər, tənvin qəbul edir. Mənadilu, dəsmallar, tənvin qəbul etməyən isimdir, çünki məfailu babındadır. Buyutun tənvin qəbul edir. Zuməlau, fualau babında olan cəmdir, yoldaşlar, tənvin qəbul etmir. Ləndənu, qeyri-ərəb adıdır. Sufyanu, ənu ilə bitən kişi adıdır. Həmidun, tənvin qəbul edir. Əhmədu, əf'alu babında olan addır. İbrahimu, qeyri-ərəb əcəm adıdır, tənvin qəbul etməyib. Məkkətu, şəhər adıdır, xüsusi isimdir, qadın cinsi bildirir. Zeynəbu, qadın cinsində olan addır. Əsdiqau, əf'iləu babında olan cəmdir. Müdərrisətun, Məhmudun, Bəğdədu, əcnəbi adıdır. Cəmilun, Kəbirun, Əkbəru, əf'alu babında olan addır. Müctəhidun, çalışqan. Tavilun, Kəslənu, ənu ilə bitən sifətdir. Tulləbun, Fuqarau, fualau babında olan cəmdir. Aliyyun, Bəkistanu, qeyri-ərəb adıdır, şəhər adıdır. Ammərun, Seyyəratun, Əhməru, əf'alu babında olan sifətdir. İsmailu, əcəm adıdır. Bərisu, Paris, əcəm adıdır. Bəbun, qaləmun, mədərisu, məfailu babında olan cəmdir. Cüddətu, Ciddə şəhəri və bu da qadın cinsində olan addır. Məfatihu, məfailu babında olan cəmdir. Mədrasətun, məl'anu, ənu ilə bitən sifətdir. Məkatibu, məfailu babında olan cəmdir. Qaribun, Usamətu, Usamətu, tə mərbuta ilə bitən kişi adıdır. 22-ci dərsdə varid olan yeni sözlər. Əl-fincanu, fincan,
cəmi fənəcinu. Əl-mindilu, dəsmal, cəmi mənədilu. Əl-mədrasətu, məktəb, cəmi mədarisu. Əl-miftəhu, açar, cəmi məfətihu. Əl-məscidu, məscid, cəmi məsacidu. Əd-dəqiqatu, dəqiqə, cəmi dəqaiqu. Qalə, dedi. Qalət, qadın cinsinin, üçüncü şəxs qadın cinsinin təkində, o dedi. Rənglər, əbyadu, ağ, axdaru, yaşıl, əzraqu, göy, əhməru, qırmızı, əsvadu, qara, asfəru, sarı.